Evi yüksəkcəm. Heç nə, oyunumuza qaldığımız yerdən davam edirik. YouTube əhli, bir saniyə. YouTube üçün çəkirəm. Ha, başladıq, getdik. Evimizi yüksəldəcək. Düzdür, evi yüksəldəcəm. Evi 1200 dollara, özümə bir dənə, 1300 dollara dəf kimi ev düzəldirəm, ey qardaş. Evi düzəldim, depoya ehtiyac yoxdur. Bu canbalalan yerində düzəltdik, maha ev lazımdır. Maşınım da onsuz yaxşıdır da. Maşını aldım da, yox, maşını almışam. Bu maşına prosto yük çıxmadı. Bu maşına niyə yük dolduranmadım bilmədim. Babət sağ ol, qaqaş ediyəcək, canı sağ olsun. Onda bir dənə ev alaq. Bir dənə də işçiləri biraz gücləndirək. Məsələn, abilleşi biraz gücləndiyim görüm nə olur. Təmirçini də gücləndirək, olan o da yazıqdır. Bu da məhbusların yerində duran. Məhbuslar sonra bitdən üsyan eləyərlər. Hər an hər şey ola bilər. Məsəl. Sorek. Bir dənə məhbus buradadır. Depomuzda nələr var? Depomuz qəşəngdir, depomuz qəşəngdir, hər şey var. Bir dənə ama yatıb dursa da yaxşı olardı. Nəsə fikir yoxdur, ver görüm sənətdə. Canbalan sənətdə, ana ver sənətdə, ver. Babək, sağ ol, nə deyəcək, canan sağ olsun. Əsas ev daha indi şey deyirik da, yavaş var. Ya bu canbala səhərdən gözləyir ha. Yazıqdır da. Orada, orada bizdə də sərhəddə orayı. Gəlsən 5 saat gözləyirsən, gəl neçə gündür canbala gözləyir sərhəddə. Bak bunun adı səhvdir, Bahri Buhri uyğun gəlmir, adın səhv. Bu elə boş yerə gözləyirmiş, çünki bunu bıraxmayacağım. Bunu bu sənədə də 80-ci ildən qalat, sənəd də getdi. Bu indi 81-ci ildir. Canbala heç olmasa sənədin düz of çöyləyədin də, çözləyədin də. Ay Bahri, ay qaqaş. Küləndə nələr var? Asıl ölkədənsən, Kaqaskamdansan. Aa, bunu bir dənə baxacağım, görüm bu. Küləndə nə var? Doldurur da, hər şey doldurur da, hər şey. Hə, bir nəfəs al da, heç olmasa. Bir var yox şey doldurmuşsan. Bu nə olar ha bu bir dənə az ilə. Marlanın içində heç nə yoxdur ki. Baxıram yoxdur yox. Gözlə bunu yükləsin bir dənə kəri yüklə o. Hər şeydə yoxladıq. Əla. Ne, baxım görüm sənin mallarında nə şeylər var. Gübrə, gübrən olmadı 15 dənə. Gübrə 15 dənə düz. Kimyəvi maddə 3 dənə. Düz. Muz sandığı, banan şeyi gətirdi. Patates 3 dənə. Qazlı ocaq. Bir dənə. Buzdolabı 2 dənə. Yera, sağ ol qaqaş ediyorlar öcələ. Canın sağ olsun. Rı Aliyev 6 dənə jeton. Buzoluna 7, sağ ol qaqaş. Ceyhun 23 dənə. Yera, sağ ol ediyorlar öcələ. Canın sağ olsun. İndi, bunlar düzdür qardaş, prosto bir dənə söhbət var da burada. Ev aletləri qıda, görək bu hərəsindən neçədən gətmişdi, bax. Ev aletləri bu gətirdi, 3 dənə düzdür, 3 dənə lazım idi. Kimyasal 4 dənə, kimyasal 3 dənə, qəşəng düz. Çeşməyirdi yani şey, qidada gətirdi. Qidada 5 dənə gətirdi, çeşməyirdi, qəşəng, bu da düzdür. Yani bu giriş yönetmeliğinde problemi yoktu. Aracın tipine bakırıq, kayıt nömrəsinə, bir de ağırlığına. Bir de ağırlığına bakın. 5530. Ala. Nömrə. Nömrə ne? Vaya bir deyiqa. Bu şüpheli de ha. Bir deyiqa. Bir de nömrəsinə bakın. Bu bir söz niye şüphelidir? Burada 3 tane farasında problem olan adamda şüpheliydi. Ya bu şüpheliydi bir saniye.
Araç tipine bir daha bakıyorum. Araç tipine yazdı. İl içerliği etti yazdı. İl içerliği etti düzde. Çorak bu 3 tane şey olanlarda kaçak çetesinin üye. Bu çetenin üyesi olabilir. Bu çetenin üyesi olar ha sonra. Bir tane sen zahmet olmasa düş. Çıram deyi deyin görüm. Oraba oraba sakta pul. Lütfen deyi bu parayı al deyim ha deyi bırak. Ver ver. Ne de şirinlikte 630 dolar. Ver görüm. Ver sana bırakıram paçete vurdum cettin. Çirka kaş şir. Tez tez gelersen hatta. Bandağın özü bir deyi cambala. Bıraktım riski. Pulu gören kimi 50 emsad əsir diye risk bıraktım ucu. İsmail sağ ol kakar. Cet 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 xeyirli olsun. Buralı atır filemiyasın hey, ara sonra. Öyle. Ala. Ay 800 dolar pul çıxdı özde rüşvət alan yerdə tutulduq. Kim tuttu cambala? Hamısı mənim adamlarımdır. Hası xiyar tuttu. Hası olsun dedi olsa. Sən oxşuysan 100 boğaz. Kovalski siz gerek çe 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 çe. Mənə satdı da. Andıra qalsın. Sən öl bilə bilə eləməmişdim ay qaqaş. Kasıbçılıqdan da əlim dəydi. Pulat bıraxdım çaşıb orada. Ay andıra qalsın. Bilmiyorum ay kakaş. Ne tane tuman almışam özüme. Bu 630 dolar rüşvetle alınan tumana bakın ne tane de. Lezzetli bir yana tuman almıştım. Prosti ziyana düştük. Andıra kalsın. Özüme kaşın ev almışam. Hayırlı olsun. Lezzetli tumanıydı. Tuman zivirine çeştik. Andıra kalsın. Yani ağırım tumansız cezak andıra kalsın. Büyüm ay kakaş. 630 dolar götürdük. Bir tane tuman alaktı özümüze. Pis iş gördük. Kakaş sərhətdə qalmışdı. Hasa oz mənə satdı oz başım çıxmır. Başqa bax. Bir işe yaramazsa oz. YouTube'a çəkirəm bəli. Gəl görüm hə. Gəl görüm ay qardaş. Şişə görüm. Çeşdox zivili. Ver görüm. Ver sənədi ver görüm. Qan qaraçılı oldu. 130 dollar ziyan diyor ha. Bunu özdə dedilər. Axırı yaxşı olmayacaq dedilər. Arslan özəl. Türkdür. Ayfə. Bitiş tarixinə. Deyə alışveriş eləmək sənə. Nə alışveriş deyən görə alışveriş vaxtdan. Qanım qaradır görsən. Nəyin var? Vodka modka vardı ya. Vodkala modkala içmək o üçün ətəsən. YouTube adınız. Vüsal Həsənli profilində var YouTube adı. Elə profilimdə də yəni Vusal Həsən deyəsən. Novruz sağ ol qaqaş deyir. İsmail sağ ol. Nəsə. Bir dənə baxaq görək bu adı sadı düz idi. Sən ölkəşdiq zivilə. Andıra qalsın. Ma bunlardan xeyir gəlmədi. Mən bir ona başa düşdüm. Bunun sırrı sifatına baxım. Nə yük gətirmisən? Nə var yüklərindən? Sən öl qanımız qaraldı ya. Gül kimi işdi doxda. Aş şürü. Ya Rəbbi. İki dənə tuman zivilinə düşdük. Arvat da beynimi xarab edir. Bütün gün deyicək ki, bu nə dedi? Pulsuzluqdur, kasıflıqdır. Evə gələndə deyir, pul gətir, nə bilim, nə qar. Mən də daha nə qarım, daha əlaqsız qaldım, bir dənə dedim. Rüşvət yox, şirinlik dedim, bəcə dedim, kimsə mənə hörmət edir, şirinlik sat. Yoxsa evə gələn kimi beynimi xarab edir, hiç büyüm nə almısan. Nə alas yem daha, andıra qalsın da, çörək aldıq, kalpasa səssiz qaldıq, vəssalamda da 3 dənə də yumurta, ha. Evdə adama bir dənə yumurta düşür. 8 martda. Şu hediye alasıydı o arvada. Dengerim ne olur ey? Çekilin sadı ölçümcüm ne olur? Klozet bir de... Klozet iki tane. İki tane olmalıdı. Cübre üç tane. Çamaşır makinesi bir tane. Buzdolabı radyoaktif. Bir tane gömersen bir tane əsri çatmışsan çok çatmışsan. Mən səhv saydım yoksa? Ha burada da var imiş de. Düzdü. 800 ha 800 dolar şey oldu. Reyhan sağ ol kakaş ediyeceğim. Şimdi. Ev eşyaları, ev aletleri 4 tane getirdi. Bakın görüyorum ev aletleri 6 tane icazı var ettiysen. Ama ev aletleri fişir verin. 4 tane getirdi, 3 tane icazı var. Al baraktan da özle. Bunun 3 tane icazı var. Kardeş sen
Bu girişinin axadı qaldı. Maşını bir dənə yükünə ehtiyatdan yoxlayaq. 3830 yükün düz. Nömrən BLI-73430K. Düzdür. Elmar sağ ol qaqaş. Narik, like'lara görə sağ olun, canan sağ olsun. Büyüm nə amma qanın qaraldıcam ha. Uşu dağınmaya qardaş. Nə şey ya, bu dağınmaya çobut davranırıq. Maşın tipi qrazduk, qrazdukdur, bəli. Görək bunun əsli olan nəyi var? Hər şey yerindədir, maşallah. Beşinci cizlət miydi? Yox. Təkərlər məkərlər də yerində. Woofer, woofer sağlam. Burası o malı şey gətirdik. Tabi onun problemi ondadır. Yani bunun böyle bir problemi yoxdur. Türk sözde. Sən giriş icazı yoxdursa kardeş. Sənətlər o düzək gələrsən. Ölkədə limit var. Madi səfri sən. Aa yox öyle bildiğim şey puludur. Günlük mənə 424 dolar pulumdur odur. Çıraq çıraq. Hala 200 dolarca. İndi de istirahat edə bilərsən. İstirahatə ehtiyac var yoxsa geyim bu dənə də bunları düşürüm. Depoda yerim var poluna. Hələ ki ehtiyac yoxdur. Məhbuslarım da azdır. Geyim bir dənə yuxlayayım səhər durub gələrəm. Səhər iş günüdür. Təkərlərin ehtiyacı yox idi o. Dənə evdə yuxlayaq. Qəşəng gülmül qoymuş amda. Oh ləzzət edirik. Pulum azaldı da pulum. Zivirə düşdüm. Kişi cambalala artırdım işçilə, yaxşılaşdırdım mərciyib. Satdılar şeyə ki. Bizim şey, rəis, şirinli ya. 100% abil ihtibab yuxarıda olan var. Heç bir iş görmür. Bütün gün orada yiyif yatır elə. Mənə turuncu olan bir də Acaristan vətəndaşını saxlamağa yox. İşini nətə içirlər? Bir dənə baxım görüm işini kəndən olur. Həqiqə işini kəndən olur? Bir dənə baxıram. Almışam, ey abda var məndə. Paltar yuyan, malta, tuvalet çağızı. Bab, tuvalet çağızı mən neyirəm, mənə başım çıxın. Dəncə onun tuvalet çağızı yanında armaq o. Ha. Açın bir dənə görüm abda məhduslara bəlkə tuvalet çağızı şey deyə bilirəm. Canbal abı niyə almışam mən? Hərə mənə tuvalet çağızı aldırdılar. Zorna özü 21 dolar pul vermişəm. Heç bir şey yaramır. Təhlükə yoxdur ya elə belə deyə səs. Çamaşır paltı, sigara qutusu. Bir dənə sigara qutusunu alım canım 6 dolar. Bunları satıb eləyə bilirəm o yolda gələnlərə. Prosto mənə lazımdır şey aldığım qiymətdən baha ya şey satım. Onda mənə bu dəqiqə lazım olan şey. Heç nə. Geyək ələk, geyək gündəlik cəmaat şey eləyək. Tuvalet çağızını. Stola qoyulur. Nə bir başım çıxmır əşə. Gəl görüm. Gəl qardaş, gəl, gəl, tez gəl görək. Bir Acaristan vətəndaşı, bir də turuncu maşın sürəni saxlayası yox. Bu ara vətəndaş istəyərək. Salam mələkim. Sənətlər zəhmət olmasa. Xurka, ayamadro perevozka eti gruzku. 3 gün əvvəl deyib, burada olmayam deyib, sürətdə iş görməyəm deyib, nola deyim, mənə deyib, tez bıraxın. Ay qardaş, tez gələdin. Tez gələdin. Mənim nə maraqlandığı sən, gec gəlmirsən, tez gəlmirsən. İşdən qovulacaq, qovulmayacaq. İndi, sənətlər, Tadeusar, adın düzdür. Sənətdən düz olsa niyə buraxmayayım ki sənə? Tez buraxacağım da. Mən də kefimdən şeydi ölçü. Bəs 80-ci il, 81-ci il. Ama sənətlərin də səhvdir. Saqqalın da səhvdir. Bu nə saqqaldır? Mallara baxım, görüm nə var mallarda. Aşırım bura. Abarada nəsə gizlətmirsən ha. Səhvləməyəcəm. Ha, bu dəfə düz eləmək lazımdır. Yoxlayayım görüm. Klozet 3 dənə. 3 dənə olmadı, 2 dənə gətirim sən axı.
buzdolabı bir dənə, çamaşır makinesi bir dənə, radioaktiv maddə bir dənə. Ya bu tuvalet şeyini gətir, düz gətirməm sən axay qardaş. Özünü də tez getmək istəyirsən. Qardaş sən sənətlərində səhv. Sayda səhv. Araş tipi nə idi bu araş tipi? Qrazduk düzdür. Qayıt nömrəsi. UT8912RV. Qayıt nömrəsi. Düz. Maşının ağırlığına da fikir verim. Bezdirmişsiniz sərhəddə daha. Beynimizi xarab eləmişsiniz ki, tez çəkir, tez çəkir. Sənə də o düzülüyün da. Işıqlı. İndi baxacağım görüm işıqlıq bir şey var. Sənədlər düz. İndi bir söhbət var. Macaristan bir də turuncu. Buna içəriyə baxmağa ehtiyac yox. Bir dənə bunun bax. Aynaları yer. Haa bax pəncərələri. Bax qardaş. Pəncərəsinin axadı bir dənəsi yoxdur yerində. Fıstaq təkər. Fıstaq təkərlər yoxdur. Amma qabaqda bir dənə aynanda etdi. Şey, bu işıq şeyi. Bir dənə oda etdi. Dalda da dəyən var. Bir dənə də bu sınıqdır. İki dənə bundan yoxdur. Faralar. Aynalar yerindeydi. Buferlerin yerindedir. Maşında dəyiviləməyik deş yerdə. İndi. Unitaz. İki dənə də unitaz üç dənə olmalıdır. Bunda bacısız unitaz üç dənə olmalıdır. Özdə bu. Ev əşyalarını bu gətiribdi qardaş. 5 dənə. Ev əşyasına 3 dənə icazı var. Bunun ev əşyasında da problem var. Sən qardaş çəkənmirsən. Bimdən sonra sənətləri o düzgün həll elə. Sonra gələrsən. Sağ icazı vermirəm. Uçdun da. Get düdürlər. Faralar düzdür. 2 dənə fara sınığıydı. Növbəti gəlsin. Tez-tez vaxtımız yoxdur. Aa, kusursuz incələmə. Saxla görüm ha. Sənətlər. Jibran Arşid. Jibran Arşid. Adın düz Jibran. Bitiş tarixi baxım. Oktyabr düz. Pasport nömrən. Düz. Şəkliyə baxaq. Düz. İndi Jibran özləri idi, Albaraqdandır. Bir dənə yüklərə baxım. İndi baxıram bir dənə. Şübhəli yoxşamır, yox. Bizdə şübhəli adamlar Acaristandandır. Bir də bu faranda, əlillə doxda. Acaristandan bir də turuncu rəngdə maşını sürəndir şübhəlilər. Hal-hazırda. Bu, məsələn, bunda şübhəli bir şey yoxdur. Bax, baxıram belə. Yəni sənətlərinə baxaq. Bax, qazlı ocaq bir dənə, klozet bir dənə, buzdolabı bir dənə, çimento 12 dənə. Sənətləri düz. Aracın tipi ilik 57 yazdı. İlik 57 idi bu tip yaraf. Yəni baxaq. İlik 57. Ha da qaqaş düz da. Dəf kimi maşındır. Düpbə düz. Araç tipində düz qardaş sən. Kayıt nömrən. TBJ1966EP düzdür. Maşın o ağırlığına baxmışdım bayaq. Bir dənə sınıq sökük yerlərə baxın maşını görüm. Ayna mayna. Sınanmıran nəsə var. Ehtiyatdan maşın ağırlığında ölçüşəm. 5110. Nə qədər gözləyəcəm? Deyət dəyənə. Gözləyirsən də. Mən sənə başı kefim istəsək buraxmıram. Baş görüm burala. Gözdə sən eylətdin deyə sənə təkərlər olsa da o da yoxlayacaq. Cambala. Beşlər o da eləmə ki, düşürdüm təzərdən yoxlayayım ha. Adam rəsəbləri ilə oynamayın. Rol illəri ki. Əliyar, sağ ol qaqaş. Like-lar üçün. Bunların başını oynasın. Əmırtlaşırıq da.
Aa, ağlı. Tez gələn, mayol ver. Düş başı maşından sən. Sən düşürüm. Düşürüm sən. Sən maləzət eləmədin. Yaxşı, sən buraxıram. Ağıllı ol, eləmə ki, sən türmiyaza da salım. Sənətdən düzdür, sən getdin. Bu yaxşılığımı yadından çıxartma. Vağın divinə şapalağı qoyacağım, daha bezdi itdiləri mə. Tez o. Məhbəti maşın, sən gəl görək. Getdi, bu getdi sərhətdən. Gəl görü mə bura. Bu nə rəhdə maşın? Cürbəcür rəhləmi sənə, bu nə də sən? Ver görüm sənə de. Aa, o bir ölkədəkilərə sada söyürdü. Biz deyə öz ölkəmizdə deyə neft tapmışıq deyə bizi deyə ona görə deyə şeyləyirlər. Hücum eləyirlər bizim ölkəmizə. Qulduruq şiir ha. Bunun gözlərindən afristik yağır. Elik yılmaz, türk sözlə deyəsən. Pasportun bitiş tarixinə baxım, elik. Elik, pasportun saat düzdür, şəklin də düzdür, elik. Konşimenton yoxdur, araç tipi. Azarvı, azarvı, aracın da düzdür. Kayıt nömrəsi. Maşına nömrəsinə də baxıram. Qıç, aha. Maşına ağırı, maşında dəyən yeri yoxdur şey. Deyəsən, sən turistik gəlmirsən, nə varmısan, qardaş, mənə başım çıxmır. Aşırım maşını dalanı, bomboşdur. Yani ağırlığına da baxaq, daha onsuz boş maşıncı bunda nə ağırlıq olacaq ki? 2080 kg. Bəli, icaza var. Sən getdin. Sən sənədin hazır. Çəkin. Atlişta. Çək çörək, hə. Maşının o qəşən rəngi var. Sür, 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 sür. Növbəti maşın. Gəl çörək. Ay bay bay, bu 06, bu turuncu 06, daha fikir verin. Fikir verin, bu şübhəlidir. Burada mənə yazmışlar ki, turuncu rəngdə qaçaqmal ola bilər. Deyən, deyən. Aqsaqqala bax, elə bir iki. Ver aqsaqqal, sənədi ver. Albaraq deyəm şək kimi, Kaqastama deyə aid olmuş. Zat bunlar söhbət sad edirlər. Şahi Qorucov, sağ ol qadaş, 4 dənə jeton, canın sağ olsun. Düş bir dənə, aqsaqqa. Düşürüm ha. Sən şübhəlisən, sən maşını oranıcım ha. Gözdə görüm. Aşırım ha bagajı. Bay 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 bay. Ax saqqal bu nədir? Kakayın makayın gətim sənə. Canbalov saqqalı o bir rəngindən usan ha. Ax saqqalsan ağ rəhdə şeylərdə oldurmusan. Madi nə oldu deyin, o tapdın deyə deyik. Qürur duydun özündən. Nağar mayam ki? Yox sənə buraxmayıydım, nağar mayıydım ha. Keçən dəfə bir nəfər buraxıb, elə rəisdən töhmət almışam. Canbalalar. Andıra qalsın. Ver görüm maşında başqa nələr gizlətmisən sən. Bara bara bara. Təkərdə də gizlətdi. Bu ağ saqqal yox. Pramoy ağ çaqqal oldu. Aşırım hə. Narkotikləri. Maş. Nə olur da bu sənin? O dəliymiş hə. Ağ saqqal. Gözümə zillənib. Baxma ben nervin adamam. Nervin adamam. Soxaram əram. Bayaq 800 dollar ziyana düşmüşəm. Əsəblərim xarabdır. Ora bax, ora bax. Bax sən köpək uşaq. Hər yerinə maşın. Hər yerinə gizlətmisən ha? Ora quşdadır. Əl ha. Quşdam ha. Ala. Dəyən görüm. Sən Pramoy Nail Kəmərliyin kanalına. Hətta yəni çaşıb şeyə özümə götdüm. Bunu sataram, fikir yoxdur. Başqa da var. Araba bu təkərdə də var. Hara ondan ehtiyatlı olun, risk qaçıb eləyər ha. Qaç dur va duras. Əssalam. Deyən görüm, yer qalmadı. Əkəsdə görüm, andıra qalsın. Əkəz deyin, o abda saxlayın. Diqqətli olun, gəlirəm bir dənə yüklə boşaldıb. Əyyəyim, narkotik oldu. Bütün üstün başım. Şübhətləri də götürdü orada. Biraz qarışıq oldu.
Gözləcəyəm cəhərəm. Hə, yenə baxacağım salona, molona. Tumanı tutmuş, baxacağım hava saqqan. Dalında malında gizlətməm sən ki, yox. Narkotiki götürə, dən. Lazım olar. Dəyən görəz, gözləcəyəm. Aşırım qapı. Qəşəh maşın var, maşallah. Qəşəh maşın da. Maşını almağa almışsan, prosti. Başım biraz işləmir, yüngül var. Aqsaqqa. Sən getdin. Sən getdin həbsə. Sən bayaq quşladın deyə özdə vapşı bir dəfəlik. Motorda var idi. Götürərək. Əssalam. Aqsaqqanla yaxşı olacaq. İki ozda. Oldu. Gətiyəcəm. İndi üçün yoldaşları oz var. Bir 20 nəfər. Gətiyəcəm ola da. Gələn gələn qavamat şey diyeceğim. YouTube'da paylaşacağım böyle. Şey paylaşıram. Hani qabaqda yok da. Qabaqda yok da. Hala bu maşını indi apar. Şey diyeyim. Arosko varişu. Əhlüsünlə 24 tane jeton. Sağ olun canım, sağ olsun. YouTube'da bir 2-3 bölüm arkadan ceyri yok yani. Ama yani paylaşacağım da sırayla. İşıqla baxmağıma ihtiyaç yoxdur. Baxdım da hamısına. Bayaqlan. İndi qaldı bir dənə Acaristan vətəndaşı. Problemli olan odur. Sür görək qardaş. Sür, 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 sür. Vay, 628 tane adam izləyir. Salam mələcim, xoş gəldin. YouTube-da abunə edəm, sağ olun, canı sağ olsun. Ver görüm sənətləri. Adik 44, sağ ol, qaqaş layıqlara görə. Bunlar neler getirdi? Jibran Çakır. Jibran Çakır, bura haraldı. Tamam, bunda satmak için deyip bazı şeylerim var. Ne satırsan ha, baxımcı? $50'dan bundan satır. Ama özüm sigaret şeylemek istedim. Sigaret yaraf. Sigaret var ha, bu deyən gözde görüm. Mende abda sigaret var müftə. Gözde saat sırayım geçsin. $13 almış ha. Bula sata bilərəm, bula almır. Hələ bundan da deyən. Deyən bu inəyə qoy. Qoy bunu sırayım geçsin. Sən ol $12 yoldaşından sigaret almışdım ya. Ala qaqaş, ala neçəyə alsan sigareti. Deyən görüm, həyəcanlandım. Bu sigaretin məndən alır $39. Ala, ala görək. Xeyrisindən olsun. Paltar yuyanada $10 almışdım. $38 buna zolluyaq geçsin. Bu biraz onda tuvalet çağızı alım özüm hə. Bu nə də? Bu baxa şeydi. Sataram sonra. Sizlə deyiş görmək deyil, ləzzətli idi. Gözləcəyəm indi mən də saat deyəcəm görək ləzzətlidir yoxsa yox. Aralıq vaxtım bitirdi, naxadı. 80-81-ci il uyğun gəlmir. Buna baxaq. Vay, pasport nömrəndə səhv. Şəklin. Şəklin saqqalı qıxmısan bu boyda ticarət gördük, alverlədik sənən. Xeyri yoxdur qardaş. Bu boyda sağ sıradım malları. Hərəsini bir $28-dan sağa baha qiymətdən zolladım getdi. Alverimizi qəşəyə alverlədik. Mənə xeyir verdin. Amma sən sənətdən səhvdir. Haa, yəni ki? Baxım, görüm konşumentolardan var. Yaman mutlaşır oxa. Saman balyası, elma sandığı. Çeyin bir dənə baxım, görüm. Sayən nə qədər də sırasam, sənə xeyir yoxdur. Qardaş, yoxlayacağım vallaha. Baxım görüm, bunlar saman maman gətirmisən. Orada da bir dənə saman var. 3, 8. Əla, bunlar düz. Aracın tipi. Zagrəlli 3. Aracın tipi Zagrəlli 3. Baxa çıraq. Zagrəlli 3. Düz de. Maşının nömrəsi BTA 0629 uğurlu. Nömrən də düz. Ağırlığa baxaq maşının ağırlığına. Baxaq görək qardaş, sənin maşının ağırlığı nə qədərdir? 3940. Düzdür, maşının ağırlığı da düz, tam uyğundur. Amma sən o bir sənətlərində problem var. Sənə nə qədər də yəni sağ zollasam yenə xeyri yoxdur qardaş, sən buraxanmaram. Dövlətin əmrləri var.
rütbəmizi sadə saldırmayın, bizə töhmət çətirdirməyin. 50 dəfə demiş o. Görüm fıstaq təkərin maşın var. Fıstaq təkəri yox. Sınıq nəsə maşında. Sınıq bir şeylər görmürəm. Üzr istəyirəm deyik. Gözləyəcəm hələ. Bəli, gözləyəcəm. Mərfətdə oğlansan, üzrsad istəyirsən, amma gözləməlisən. Baxım, görüm maşının içinə də. Barda çox da işin yoxdur ki. Qardaş, sən halal olsun, sən pis oğlanda ölsən. Pis oğlanda ölsən. Amma sənətdən düzdür öyle, ona görə səni buraxamaram. Yox, xeyri yoxdur, bu buraxmaq olan şeydir öyle bunun. Sənətdəndə səhvliklər var. Getdim, quşdum. Növbədə kimsə var? Yoxdur, yox. Sür, qardaş, sür, tez ol. Tez ol, gözlətmə, hələcəyib yuxuya geyəsəm. Yoruldum, ucu başım ağırdı. İki dənə məhbusumuz var. İki dənə məhbusdan əlavə. Burada da bu veştəyimiz var. Veştəyimizi bəlkə aparaq, qoyaq, ha? Qoy veştəyimizi aparaq, qoyaq. Qoy silahları bura qoyum. Oyunun adı Tural Məmmədov, sağ ol qaqaş hədiyəcəyə. Soprano, sağ ol. Nurlan Vahidov, sağ olun, canın sağ olsun. Soprano, sağ ol qaqaş, canın sağ olsun. Soprano, 36 dənə jeton. Sağ ol qaqaş. Bir dənə o bir maşını gətdi, Cambala. Görək ona nəsə doldura bilir. O boyda maşın aldıq. Tustaqdan başqa heç nə daşıyamıram. Var imiş da, bunda yer var. Bu nə yer idi ki? Depo. Doldur, doldur, doldur. Bu dopiyo doldur görək. Bunda qəşən yer var ha. Gətirirəm, doldururam, gələrəm görək. Tustaqları da tez bura qoyaq. O maşından aparaq tustaqları da. RDR büyüm olmaz qaqaş. Soprano 36 dənə jeton. Ceyhun 23 dənə, Buzovna 7 dənə. Sağ olun canım, sağ olsun. Əla. İndi qoy mən bulağı da biraz götürüm üstündə. Mabitdən lazım olar gülləmirlə yolda. Tustaqlar da bir dənə tez oraya apardaq. Tustaqlar. Qardaş siz get doz maşına təcili. Sən də maşına get. Az yat hə. Şəkili soz. Bəli şəkiliyə. Hoş gəldi oz. Qaqaş takib at. Tural... Tural deyim bir dənə. Tural 10 dənə jeton yolu deyip bir dənə Turalın da adını oxuyayım. Tural sağ ol qaqaş like'lara görə. İbrahim sağ ol. Tural Mamayev 10 dənə jeton. Canol sağ olsun. Like eləyənlər. Həddi yatanlar sağ olun. İndi bunlar burada qardaş. 5 dənə bura yükləmiş ox. Təzə maşığımız bu. Tustaqlar 2 nəfər burada. Aparaq bulağa təhvil verək gəlaq. Bu maşının birinci səfərdə sürəm. Ata, hardan xoddan, burdan. Vay, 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 vay. Heçə bir şey daha bu. Getdi oğay. Tustaqlığa təhvil vermə. Yol verin, yol verin, yol verin. Aytan Kımı... Aytan Kərmı var, sağ olun, deyilər hocam. Can olsa olsun. Aytan Kərmı var, sağ olun. Prisel 20 dənə jeton. Polladium. 15 dənə jeton, sağ olun, canım, sağ olsun. İmişli, sağ ol qaqaş. Prins ol, 30 dənə jeton, sağ olun, canım, sağ olsun. Ceyroq, tustaqla aparıq. Yola düzgüdük, ha. Ehtiyatlı olmaq lazımdır. Hər an, hər cürə hadisə baş verə bilər. Vaxtı vaxtında bu işi düzgün görmək lazımdır. Keçən dəfələrdə bu oteldə də adam gizlətmişdilər da. Oteldə dedilər, oteldən səs gəl, nəsə qışqırıq səs də əsat. Prinsel, Prinsel 60 dənə jeton, sağ ol qaqaş. İmişli, sağ ol, hədiyələrə görə, like-lara görə, can olsa olsun. Araba-araba düşmanlar. Bu maşın ama vuranmazlar, çox güclü maşındır bu.
sür, yol ver, yol ver qardaş. Maşının bronjileti dəhşət güclüdür. Aa, keçən dəfə oteldə nəm səslər gəlib qarışıq. Mazəh vurdular ki, oteldə adam qaçırdıdılar, nağatlar. Bu şeylər. Getdi oteldə adamları satıq xilası demişdi. Xalid sağ ol, qaqaş ediyəcək. Geyir oğay. Vay vay vay, təzə maşından. Qoy biraz cəmaat görsün ki, təzə maşın almış oğay. Əzət iliyi. Hələ, gözün sat da yerə, cambala təzə maşın, sat. Deyi, xeyirli olsun, deyi, nə qəşək maşını almışsan, deyi, maa da deyi, qismət olsun, deyi, maşın. Olacaq, ay qaqaş, vaxtı var, biraz çalış, düzgün xidmətlə, düzgün heç kimlə rüşvət müşvət alma, oldu qardaş. Sənə də olacaq, narad olma, mən bu günə kimi rüşvət müşvət almayıb, düzgün işimi görmüşəm. Düzgün iş görəndə düzəlir, hamısı yoluna gə. Dustaqla aynı təhvil al. Bu həm şeylə orada baxırsan, görsən ki, cambala ilə hamıdan, hamıdan soyub soğana çörüddü. Ən çox da həblə da cəmaatı bezdirik deyə həyatından. Cəv elə məsləhət verir ki, deyirsən ki, ay qardaş deyirsən, andıra qalsın, bizə məsləhət verən özünə bax. Vay vay, bunlar da işləyin, işləyin qardaş, işləyin. Geyir oğay. Geyək bir dənə yükləyə də boşaldaq. Vəssalam. O bir dənəsi var idi, Türkiyədə nə idi olan adı? Ə var idi, enerji deyib oxu idiləri. Enerji, sinerji idi enerji. Bu axırda tutuldular bir ərəsində bir bəkədə 20 il iş etdi. Dilan Polatsa da. İndi bu da ona, Dilan Polat. Bu da ona döndü. Olağın da bir dənə videosu var idi, cəmaat bunlardan soğur ki, sinətər risk əblə var randoz ilə doz. Bu da deyir ki, sizə ən gözəldiyi Dilan Polatla Engin Polat. Bunlar da bir yerdə video çəkir ki, qardaş, düzgün olun həyatda, çox çalışın, oxşun ləzzətli olacaq da, yəni naliyyət əldə edəcək, oz narad olmayın. Daha demir ki, cambal oradan altdan cəmaatın pullarını şaq-qaşaq götür. İndi bu da ona döndü, gəlmişəm oradan şaq-qaşaq şirinliklər götürürəm, cəhət deyirəm ki, düzgün işlə qardaş, sən də bu maşın olacaq səndə də. Maşını düzət, bu maşını düzətmək ehtiyacı, bu maşın tank kimidir. Çox güclü maşındır. Likeleyənlər, hədiyyə atanlar, sağ olun, canım, sağ olsun. Tural Mamayev, sağ ol, qaqaş, like-lara görə. Vüqar 13, sağ ol, qaqaş. Həblə, bir-bir, prost hamısına fikir verən bir, likeleyən çoxdur. Sınıq qərb, sınıq qərb, sınıq qərb. Sağ ol, qaqaş layıqlara görə. Aha, deyən, təzə iş çıxdı. Mücadələyə hazır mısın? Nə iş idi yaraf, ver görüm. Kərəstə fabrikasında qaçaqçılar çətəsinin toplanma planına dair bir bilgə aldıq. Acələ edərsək onları yapma... Əkəyir oğayə. Fabrikdə, deyən görək, tez ol görək. Qaçaqçılar buralarda çizdən ət demiş. Məlumat gəldi, geyirəm promoyora. Tər-tər sağ ol, qaqaş ediyələr üçün. Və, sınıq qəlb, sınıq qəlb, sınıq qəlb. Yararı ürək. Xoş gəldi o ziyanə. Rahit 425 sağ ol, qaqaş. Geyir oğay, geyir ox, şey cəhətdə, orada atışma var. Nə idi o adı? Taxta kəsən yerdə. Ətəyən kişini əzdim. Ətəyən cəmaat əzdim, ay qaqaş sür. Cambala bu nədir, oyuncaq oxşayım aşı. Allah fəriyyə daha çatsız, görmədim. Ayağımın altında əzilmişdin. Deyən görüm. Geyirəm işim var, bəz başım qarışıq oldu. Qurbanov sağ ol, deyilər görə. Sən o cəmaatı Rəcəfi Fedikin maşından da özdə əzif getdi o. Deyən görüm, bizimkilərə kömək lazımdır. Gəlmişəm. Gəlmişəm. Ədəyən bu gülləsi yox idi. Nətə gəlmişəm. Ədəyən əlimdə silah yox. Aha. Vurun, vurun. Abi, bunun tüfəyi var ə. Vur, qaqaş. Vur, mən geyirəm biraz qabağa. Mənlikdir. Mənlik.
Bu da getdi. Qorxmayın, qorxmayın. Vurun. Ürəkli olun. Həla. Bədə bomba atan yerdə əlində partlayacaq deyəsən. Deyən robot. Getdi yaraq yoxsa? Həla da. Çürüyəm qutaldı. Gəl görüm hala bura. Axıllı olun. Vara kimisə uçurdular orada. Görüm bombam yox da. Bizə nə belə oxlandı öyle oxa. Cambala hər səhər. Ödə üstümə bomba attılar. Qaqaş, qaş. Mən hər səhər. Cambala. Hər səhər yumurta ilə bal ikidə. Elə belə oğlanda öləm. Səhər yumağı bəh yiyib çıxıram çölə. Yaxşı alansın. Baz olan deyəmi? Ağıllı olun. Qatadılar ha. Bora bora bax. Varma təhlədilər. Təhlədilər. Səhər cambala. Vallan qozdan yiyin çıxın. Xeyirdir. Amma oz mənə kimi enerjili olacaq olsun. Cos olsun. Düşmən də olsa da nəsiyyət verirəm. Vallan qoz yiyinsə ucuda bombadan satdan qoxmursan. Yumurtadan satdan nə bilim zollayın geçsini yumurta ağınlanmağında. Başarsanız arada. Yumurta heylə de için geçsin. Eşin olan şey de öyle. Nasıl olsa da dağınarım ki yastroz açımə. Mənlik bir şey yoxdur qaqaş. Əla 1600 dollar da bilə. Nəsiyyət də verə verə cəmaatı qırdıq. Estağfirullah. Yaman mırtlaşırıq ha. Ciyax bir dənə polis məntəqəsinə 5 dənə də çatdıraq. Oraya o bitdən məsələn... məsələn evə girirəm rayona da bilə bitdən. Geysən bir dənə iş tapışırlar. Məsələn bir şeydə onu qaldırmaqdır da bilə tutaq bir dənə. Yükdür. Aç işin yoxdur. Yükü qaldırmaq olmur da. İndi sən adam səhərək yorğun olur elə adam var. Nəm yuxulu olsan, nə olsan. Ya da gücüm çatmır da yəni. Qardaşım qaldıramıram da yəni. Deyirlər, səhər yemayı yeməmsən. Səhər yemayı yedin də yemişəm ha, səhər yemayı da at kimi yemişəm, prosto qaldıramıram. Sonra dirəşirlər ki, səhər yemayı yedin də. Deyəm, mən cambalı yemişəm də, bu nağır mı? Qəşəncə oynayırsan deyir, sağ ol canın, sağ olsun. Zorla adamın boynuna qoyurlar ki, sən səhər yemayı yeməmsən. Maşın çox geçədə ha. Kradur əzilmişdin. Kradur görüm. Bir dəfə cambalanı çaşıb birini əzmişəm. Çəkən dəfə ziyana düşmüşəm pulda. $286 da belə. Əla qaqaş. Ceyax biraz da işimizi görək. Heç nə ceyax ceyə da. Əhməd sağ ol qaqaş paylaşımlara görə. Avara TikToker, avara TikToker, sağ ol qaqaş like-lara görə. Avara TikToker. Telefon içində öyle yox qaqaş, kompüter oyundu. Telefon için... Valla bilmiyorum, bu oyunun kompüterdə... Neçə gigabayt olduğu yadında da lap olsun 10 gigabayt. 10 gigabaytdan çox olmaz. Sən qoya səhər yeməyi yiyib sən qaqa. Səhər yeməyi yemişəm ha, 2 dənə yumurta yemişəm inansı olsun. Soğutma yumurta. Çatıfçılıqdır. Qəpiyə güllə atıram. Sandıq qoy da. Pulum var deyirəm qəpiyə güllə atıram 2 dənə yumurta yemişəm deyir. Sandıq qoy. Mən özüm jeton toplayıram cəmaatdan. Özüm jeton toplayıram, bir sandıq qoy, sandıq artan qoyum. Bu oyunun adı kontraband polis. Sən də mənə kimi çatsan, ağır mı? Ya dilənçi gəl, dilənçiyin daha yazıq gəlçək, dilənçi deyir ki. Özü də bir dənə təzə taktika tapmışam. Nurlan sağ ol, qaqaş ədiyəcəyir. Dilənçi gəl deyir ki.
Ay kakaş. Ne ola pul ver çömeyle sat. Deyirəm ki, ay xala deyirəm, inansan özüm də tələbiyəm. Əblə deyirəm, da tələbiyəm deyən kimi özü üzünə də baxıram məsələn. Ay xala, ay dayı, tələbiyəm. Tələbiyəm deyən kimi uş da deyirlər ki, hoşunda. Ha, mənə başa düşürlər də, bilirlər ki, vəziyyətim onlardan da kritik düşü bildin, yəni zorla yaşayıram. Ha, ona görə daha şey eləmirlər. Da bir dənə özdə qaçı, özdə civdənən çıxan, qalan o son bir maada çıxardıq mənə versinlər. Ana işte de. Geçen defa bir tane kişi var idi. Ona da danışım. Mesela getmişim Çoroğlu'ya bir tane yere iş görüşmesine. Çıkmış ha. Yağış da yağır. Abla, şey satıyorsun. Yağış deyende qar var idi. Hava abla, soğuklu vaxt. Geyirəm. Qanım da qaradı. Düz deyindi. Mesela işten getmişim. İşimi görmüşüm. Abla, maroz da vurur. Deyirəm ki. Ben de geyirəm Çoroğlu tarafı. Biz olsa nesel çıkmışam. Biraz uzaq deyəm da. Çoroğlu'da binalar var. O asan xidmət satı. O tərəfdən çıxmışam geyirəm. Geyək burada oyunda yuxlayaq ha. Çıxmışam geyirəm bitdən. Qabağıma bir dənə kişi çıxdı dedi ki ay oğul. Pulum var nə bilim. Mən də belə daha. Demirəm qar mar yağır. Dedim ay dayı idansan dedim özüm tələbiyəm. Vəziyyət özümdə də kritikdə özümə pul lazımdır belə çeylədim. Kişi daha gördü ki belə. Həqiqi vəziyyətim kritikdir da bildin belə çeylədi. Baxdı sır sifata gördü ki. Ya qar da vurdu. Üzüm müzüm qıpqırmızı donmuşam, don tutmuşam. Aha, üstümdə belə sulumulu. Ha, bu da mənə üzü o tərəfə başladı getməyə. Çoroğluya indi yolda mənə təsəllüvə ki, ay oğul yaxşı olar, nə olar, düzəl, kef o pozma, düzələr, nə bilim, nə həblə bir şey deyim. Mən də deməmişəm, ha, ki, nə şey daha, yəni, söhbət sadə eləmirək. Prost kişi ucu mənə yemə də pis oldu da, bir dün ucu öz yadından çıxdı, mənə də deyəcək, düzələn şeydir, narad olma, kef o pozma, deməyə yaxşı olar. Avara TikToker, sağ ol, qaqaş. Hədiyar hocam, canın sağ olsun. Nəsə yani elə söhbətlərdir o. Bunu bir dənə buraxaq görək. Sən YouTube-da izləyirəm. Sağ ol qaqaş. Təzə canlı açırsan. Təzə canlı deyəndə yəni bu sənətlərinə baxın. 2-3 saat canlaşdım. Acaristan. Aa, bay bu şübhəli ola bilər ha. Acaristanlı deyib. Acaristanlı da mal ola bilər. Gözlə görəməz də bu. Özdə görək bunu bir dənə malların ona görə mən boşaldım tez-tez. Yəni sən malları o yoxlayacağım çünki sən hər an qaçaq malçılıq eləyə bilərsən bizim ölkədənsən. Adın nədir? Kasender Gerasimov. Adın səhv, naxada adı o səhv qeyd eləmsən. Sənədində adın səhvdir qardaş. Bitiş tarixləri. Bitiş tarixi düz. Pasport nömrən. Pasport nömrəndə səhv. Qardaşım, pasport nömrəndə səhvdir. Vətəndaş pasport nömrəndən adı düzgün yazdır bura. Çordular nədilər bunu yazanlar? Mənə başım çıxmır. Bir yoxladı heç olmaz sözünü də götürəndə. YouTube kanalım adı Vusal Həsənli. Profilimdə də var. Şəklin düzüydü. İndi bir dənə yüklərə da baxıram. Başqa heç yerə yükmü qoymam sanki. Yox. Özdə bir dənə yüklərə baxım gələrəm. Deməli bu nədir? Duzmuz gətirmisən buna. Bunlar paltar yuyanlardır nədirsə. Burada da iki dənə. Baxaq görək bunların içinə sada heç nə gizlətməm sanki. Vətəndaş heç nə gizlətməm sanki. Deyən kimi çıxdı ki. Kənan Rəhimli sağ ol qaqaş hədiyə görə. Palladio sağ ol qaqaş hədiyə görə. Bay bay buna deyən kimi bu çıxdı ki bax. Vay, bu promo, bomba bomba gətirdik də, bu nağaq də bu. Ver görür, mən silah miraq gizlətmisən ha. Lütfən deyib, bu pul al deyib. Nə var ən nə təklifliysən? Xiyar keçən dəfə bir dozdan götürdüm pulu. Dövlət maaşı elədi, qoy civa pulu, lazımdır öyle. Androza qalsın sizin pulu ozda. Keçdoxuz, ora bax burada da var. Hə, düşürüm sən maşından. Düşürüm dövlət məmuruna rüşvət. Getdin sən həbsə ucaq. Sənə qanın getdi deyən. Gözdə görüm sənə maşında da şey var. Dövlət əməkdaşına. Şübhət. Belə şey harada görüldü. Görsən ki burada halallıqla pul qazanırıq. Mən nə vaxt pul götürdüm cambala? Çəkən nəfə yüngülvari hadisə oldu. Ora bara bax hə yerə silah düzüldü. Bay sənin mən. Çopa oğlu nələrli idi də.
Kasender Cerasimov. Geçen defa size yaxşılıq elədim. Mən saat doz orada. 8 mart günündə. Cəmaata hədiyyə alasıydım. Yəni təzə diviziyaya tapmışam. Hədiyyəmi də alanmadı. Keçdiyimizi bilə, ala gözlə bıçaqla şey deyim. Elmir sağ ol, qaqaş hədiyyəcər. Ha nə? Ver görüm, bu silahı bomba, bomba cizlətmisən deməli. Savun qavın içində işinə qoymamısan ki? Yox. Bunlar da yoxdur ki. Yox. Canbala. Baraca yaxşılıq elədik, pul götürdük. Cəmaat hədiyyə alasıydı. Bara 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 da cizlədik. Bay səni mən boya yerə soxmayım ha. Nə alçaq adam çıxdı nəsən. Cəyək cəmaata kluba mluba cəyəsiydim. Andıra qalsın uşaqlarla. PlayStation oynayasıydı o. İmkan vermədi o şey. Cəyək işimizi görək. Başqaları da var. Orada var hə bu. Başqaları cizlə də bilər bu. Lap alçaq. Ora bara bara sileyni də var. Bay istənim mən. Aşşırım hə. Deyən görüm hə sileyni. Bara bara bara. Bay bay bay. Bu nə olub da? Sən deyirsən bu ölkədə üsyansa diləmək istəyirsən. Oza siz. Gözdə görüm bu 5 dənəm doldu. Bula depoya dolduraq. Baltanı da bura qoyum. Balta da lazım olacaq. Bıçağı da. Bıçağa elə ehtiyac yoxdur. Qoy məsəl üçün. Bunu qoyaq bura. Lazımdır öyle. Tamam. Doldurmusan cambala bütün maşını. Hər şey bir var yox şey doldurmusan. Baxım görüm. Ver görüm başqaları da var. Barda çox da satda. Sideynilərdə, dal sideynilərdə baxdım. Qavaq sideynində. Ərəbə, qavaq sideynində də. Bay sənin mən. Sənə təpən əşində vurulmayasan ha. Sən maşını sadı burax, ən yaxşısı. Çıx gedək. Sən qardaş, sən həbsə. Sən posta duran, əsrərən, sağlıqla. Bəli, əsrərən, can sağ olsun. Oyun pulsuz da oyunladı Clash. Döyləş yox bu oyun Clash Royale'da bu kontraband. Təkərlərə baxdım problem yoxdur. Sən rüşvət təklif eləməkdən, silahları keçirtməkdən, dövlət məmurunu aldatmağa çalışmaqdan, nə bilim sənədlərdə saxtakarlıqdan. Sən bir 30 ilsən girdin içəri. Vəssalam. Sənin axırın budur vəssalam. Getdin. Sənin rezonans verilişində. Rezonans verilişində gəl sənə çəkiş yox. Oldu qaqa. Yaxşı bax ona, şübhəli adam da yeri silah soxdu. Oyunun adı kontraband polis. Bu cambalana da maşın qaldı burada. Daldı 2 tane maşın var, onları da buraxaraq. Bunu qoy təmizlədək, burayı 5 dəyə sadı. Telefonda olmur, yox. Oy, nə qədər də oynayırıq, bir dənə baxım görüm. Əməlli başda oynayırıq. Neçənci yer deyəm ölkədə? 76-cı yer deyox. Oyun sıralaması da 76-cı yer. Əla, sağ olun qaqaşlar. Çoraq gələn həftədə yayım edəcəm də çoraq ilk ona düşürək. Gəlin, gəlin, növbəti maşın tez. Sür qardaş, sür. Sür gözləmə, sən saxla. Sən saxla çoraq. Abi nədir abi xiyarardadır. Bax bunu da işə tapşırmışam. Pulunu da məndən al. Daldan da vodkala, araqlığa satı doldurdu. Salam mələyçim. Sənətlər. Bütün sənətlərimdir yerindədir qardaş. Kaqastam Cumhuriyyətindən sən. Mayın 25-nə qədər. Adın soyadın. Sayıs Suhuli. Said. Adın səhvdir Said. Adın səhv. Bitiş tarixin düz idi. Pasport nömrən. Pasport nömrən düz. Şəkilə baxım. Şəkilim maşallah, maşallah. Maşallah. Elə üzü olsa da o həmişə 40 gəlir. O şeylər satlar deyil o. Yaxşı adamlarda. Həmişə üzü olsa da o 40-sa, 100-sa, 40-sa olsa da o. Bir də
Yani dedim maşındakı sənət şeylərə baxacağım 5'lərə. Maşın o çəkisinə də baxın bir dənə. 5260, bəli düzgün. Yani indi bu 5'lərə də baxacağım, bunları yerə salım tez-tez. Çünki çox doldurmuşsan qardaş, xeyri yoxdur. Bunlar ancaq yerdə yoxlana bilər. Maşın orada böyrü açılmır ki, böyrdən girək baxaq. Deməli, heç nə yoxdur ki, yox. Bir dənə piltə, taxıl maxıl. Bir dənə buna da bu bananlardır, gübrələrdir. Burada buna da qazdı, nədirsə yoxsa yox, nə da bunlar? Nədirsə ki, gübrələrdir nəyinsə, başım çıxmadı. Paltaryon gətirmisən, qeyd olundu. Hala. Baxaq görək bunun sənədləri düz imiş. Gübrə 8 dənə düz. Taxıl şey 3 dənə düz. Muz sandığı 1 dənə düz. Çamaşır makinəsi 2 dənə. Çamaşır makinəsi 2 dənə olmadı, 1 dənə gətirdi. Qazlı ocaq 1 dənə, şarab var idi 3 dənə. Çamaşır makinəsi qardaş. Çamaşır makinəsinə yazmışsan ki 2 dənə sənəddə. Amma 1 dənə gətirmisən. Burada yəni ciddi problem var bu ölkədə. Deyir geyə bilərəm, gözdə dərə, sənətdən səhv deyirəm, sadə deyirsən ki geyə bilərəm, zəhri mar geyə bilərsən. Baxım göm, heç nəyə yoxdur ki başqa, cizlətməm sən ki. Aşırım bura. Sənədə o düzgün vurmaq lazım idi. Ökürüm qapı, sənədin bunun səhv. Qardaş, bunun geyində səhv var. Araç tipi, ilik 57. Məncə düz idi araç tipi. Bir dənə də ehtiyatdan baxacağım. İlik 57-nin ucuda o qədər görmüşəm ki, yadında qal. İlanı yoxlayayım. Hələ ki ilana ehtiyac yoxdur. İndi bir dənə görüm sənə gətirdiyim mallar bizim ölkəyə giriş icazəsi var. 6 dənə qida olmadı. 6 dənə qida. 6 dənə qida düz. 6 dənə qida. Gübrə 8 sənə. Tamam. Bunlarda problem yoxdur. İndi. Araç tipin düz. Maşının nömrəsinə də bir dənə baxım ehtiyatdan. ADQ2177QU. Düz. Maşının ağırlığını yoxlamışdı. Giriş. Bax görək burada açısından pəncərələr satlar, aynalar satlar. Hər hansısa bir problem var sənə maşınında. Heç bir problem olan oxşamır. Cambalağın işlerine dəyim et, baxıram belə. Heç nədə cizlədif deləməm sən. Sən yana hep soğlandı ölsən, cizlətməm sən. Yox, hər şey yerində. Bir dənə ama sən ucu malı sayın düz gəlməmək, sən ucu başağı oynaşdı. Yığsın bunu şeyə. Beşlər o yığdırdıq. Qardaşım, sənətlərə düzgün baxdı. Zəhmət olmasa gələn səfər ad soyad. O bir sənədlərə düzgün baxılsın. Hala, bəs salam, keçdin sağa ucu giriş icazı yoxdur. O bir dənə adı olsaydı, olsa da o düzəltdir ki. Növbət adam, gəlin görək. Motora baxmışdım. Salam mələkim, bir dənə zəhmət olmasa sənədlər. Adlar düz, qardaş, adın düz. Kimyasal maddə, kimyasal maddə 4 dənə gətirmisən, düzdür, düzdür. Cazə varsa. İndi bitiş tarixi. Aralıq, transit, düz. Keçi düşün gəlmisən özə bizim ölkəmizə. Pasport nömrən, düz. Şəklə baxım görüm, şəklin düz. 5 dənə, 4 dənə ondan, 2 dənə ondan. Baxım görüm. Anla orada. Baxaq görək 5 lirə. Orada bundan var. Başqa nəsə var yoxsa? Yoxdur. Telefon üçün yoxdur, yox bu oyun. Oktay, sağ ol qaqaş, 80 dəcətan yolluyduk Oktay. Canın sağ olsun.
İndi bu da bu şey de düz. Şəkil də düz. Maşın tipi. Azar V düz. Maşının nömrəsi MQL 8583 QV düz. Maşının bir dənə ağırlığına da baxıram. Qaqa sənə daha buraxacağam. Sən heç bir şeydə problem olan oxşamır. Bir dənə də yoxlayaq. 2340. Düzdür qardaş. Hər şeyində problem yoxdur. Tam dəf kimi yer. Bufer, mufer hamısı yerində. Maşında cüzcə aynə sadı. Heç bir problem yoxdur. Sınıq pəncərə məncərə yoxdur. Halal olsun. Belə gözəl vətəndaşlarla mən həmişə aram yaxşı olubdur. Sən ölkəyə buraxacaq. Sən əsl bu ölkənin vətəndaşı olasa oğlansan. Ramin sağ ol, qaqaş ediyəcəm. Köy işığa ehtiyac yoxdur. Çünki şübhəli də öyle. Gördü ozba tam düzgün. İki dənə maşın qaldı, onları da çeşirdək. Şabanov sağ ol qaqaş like'lara görə. Vüsal sağ ol qaqaş like'lara görə. Vüsal. Ha izləyir ha sağ ol qaqaş Şabanov. Ver görüm sənətləri zəhmət olmasa. Atma turo. Suren Osor. Suren Osor adın düz. Bitiş tarixi. Düz. Pasport nömrəsi. Düz. Şəklə baxım görüm. Şəklin düz. Beşlərin. Bir dənə ilə iki dənə çəkik gətim sənə. Baxım görüm. Düz yazdırmısan yaravadları. Deməli, bir dənə inək. Düzdür qardaş. İki dənə çəki. Çəkilər də maşallah qəşən çəkilərdir. Xeyrisindən olsun. Dalda malda işini cizlətməm sən ki təkərdə məkərdə. Motorda satda? Yoxdur, yox. Baxıram. Yoxdur, yaxşısan qardaş. Maşın ilik 57. Bəli, maşının düz. Konşimentin düz, araç tipi düz, kayıt nömrəsi. PO823SC. PO823SC. Düz. Maşının ağırlığın yoxdur. Yax, bir də baxıq ki, nədə sısınığın mınığın var. Yəni, maşının ağırlığın yoxdur. Ramin, sağ ol, qaqaş ədiyə görə. 6420 kilo. Əb sən maşın ay qaqaş bu alınmadı. Olmadı, olmadı. Xeyri yoxdur. Gəlmisən maşın hər şey o, hər şeyin düzdür. Bax özün də dastoyun oğlansan, bığa olsa da o saxlamısan, şafqan ləzzət deyə o şafqadan məndə də var. Deyən görüm. Oşum o şafqadan məndə də var. Andıra qalsın. Prostek. Xeyri yox da qaqaş. Cambala şafqanı taxmaqla da öyle gərək şey deyəsə. Haa. Nəydi o halı? Şafqan marmafqanla düzələn şey de öyle. Cambala. Ev yəsin şafqasıdır. Rami sağ ol qaqaş əliyəsi. Ev yəsin şafqasıdır cambala. Şey eləmişəm. Güncül var evdə tapmışam. Özüm taxıram şafqa. Əgəl biyəsini daha qanındıra qalsın ha, deyən görüm. Bu nəyisə fiydir, səhv şey oldu yadımızda çıxdı. Bunu bıraxamıram axı, bu nəyisə, bu çəkisi düzdə öyrə bu maşının çəkisi, bu ölkəyə əlavə şey soxur. Bu... Sən qardaş, bunun pulunu kim ödəyəcək? Ha, ağır yük gətimsən, bu maşın bu ölkəyə uyğun da öyle. Maşın çəkisi uyğunda öyle ya, bırakamaram bunu, xeyri yoxdur. Nə şafqa dostluğu bir yerə qədər. Şafqan da olsa, nə də olsa, ölçüyə düzgün. Xidmət düzgün olmalıdır. Sənə giriş icazən yoxdur, vəssalam. Əvvəl keçən dəfə buraxdım bu cambalalardan biri, şey oldu da, töhmət gəldi. Rütbəm qalxası idi, qalxmağa qoymadılar rütbəyə. Leytinant idim, baş leytinant olası idim. Bunların üzündən qaldım bunlara, yaxşılıq elədim deyə. Assalam. Axırıncıdır deysən. Sür qardaş, sür, sonuncu sənsən deysən. Sürün görək sən nə gətliysən, nə başımıza oyun açırsan. Saxla görüm, qıf qırmızıda maşına şey eləmsən, gəlmisən. Salam mələkim. Ver görüm sənədir.
Abi görmək özümü görürəm orada. Yaraşıqlı oğlan ama. Adı. Rabih Işıq. Rabih Işıq. Düz. Bitiş tarixi. Düz. Şəkilə baxım. Rabih. Dostoyna oğlansan. Sən keçişən. Pasport nömrən. Pasport nömrə az. Düz. Abi. Beş şehir miydi? Maşın o tipi. Zagrallüş. Zagrallüş'den de bu da. Düzde. Gazetten nasıl var? Şey bakacağım abi. Zagrallüş. Düzdü kardeş. Sen maşının kamaz. Böyle düzdü maşın. Ya maşın onu... N-Y-E-40-47 olmadı maşın onun nümresi. Bu nedir? Kavak buferi yok. Böyle düzdü. Qayıt nömrəsi düz, maşının nömrəsi. Bu nədir sənə şeyin düzdür, tüşürün maşından sən. Heç olmasa bir kişidən şey səhv elə da. Rami sağ ol, deyəcək. Tərlan 055 sağ ol, qaqaş 18 sənə deyat. Bu nədir? Bir kişidən sənətdə səhv elə da. Cambala. Qayıt nömrəsi düz, maşın ağırlığına baxacağım bir dənə. Get bir dənə otur, otur, sadə əziyyət olacaq da. Tez ol görək, otur görək. Yusal 577 sağ ol qaqaş ediyeceğim. Oturacağım senden bir yerde maşını çeksin yoklayacağım. 3350 kilo. 4200'e kimi cazı var düzdür. Düş tezelden maşından. Sen kanı o kadar alacağım büyümlerim. Her şeyi düz iləyim sen mənim başım çıkmıyor. Niye belədir? Sen haralsan vabşi. Al baraktan sana. Kamazın içinde nesi var? Motorası da işini cizletmem sanki. Cambala. Baxım görürüm ha. Sən xüsusi maşını iki nəsə da baxacağım. Sən hər sənət düz. Bu nədir maxtı ki mən? Mən sən hər sənədi düz edəcəksən ki sərhəddən rahat keçəsən ha. Cambala. Qorxur özdə ha. Ora bax. Sır sıfata bax. Cambala. Qaşan ayaqqabılan var. Maşallah xeyirli olsun. Mən də bir dənə alacağım. Keçən dəfə getdim ki... 28 may tarafı 55 maydı idi andıra qalsın. Almadım qayıtdım. Baxım görüm. Maşında da iş ne yoktu? Bomboşdu. Deyişlə bütün her sənədin sadını düppə düzləyirdi. Fıstiyan təkəri de yoktu ama bunda kardeş maşının qavaq buferi yoktu. Naxadı. Qoy bulağı qeyd eləyək. Maşının qavaq buferi yok. Maşının aynaları yerində pəncərələrində sınıq mınıq yoktu ki yok. Ama qavaqda bax kardeş bir dənə işığın naxadı sınıqdı. Düzde. Dalda da bir dənə sınıqdı. Sən bir dənə də maşına otur ehtiyatdan. Sən bir dənə də otur. Tamam bunları da qeyd elədik. Otur görüm. Heç yerdə heç bir problem yoxdur. O qırıqları həll eləmək olar. Onlar elə bilə şeydir. Oyunun adı, deyincim, oyunun adı kontraband polis. Ha. Gəlil sağ ol, qaqaş, gəlil 500. İndi bu cambalağı heç nə, bunu bırakırıq. Bu dastoyun oğlandı. Buna düzdür, daha əziyyət də verdik, nağardıq. Sənə də o təsdiqləyirəm, bizim ölkəyə sən girəcən. Gələn səfər problem sadə olsa mən burdayam yani. 4000 dollarda pulum var əcivimdə. Yaxşı pulum var sənə. Düzdür qardaş. Büyümlü işimiz bitti. Əla. İşimiz bitti. Həlliyici o qəşi. Heçnə. Yavaş yavaş qardaş. Kontraband polis. Normalde oynar pullu o, bəli. Heç nə, büyümü də keçirdik, kardeş. İşlerimiz bir dənə görüm, tustaqlar satlar orada idi. Bir dənə onlara da ehtiyatdan baxaq. Bak, veşimiz depoda var. Bunu da bir dənə depoya ataq. Qoy bura boşalsın. Tustaqlarımız bir dənədir, hələ keçir aparmağa ehtiyac yoxdur. 4200 dollara da özümə nə almayaraq. Buradan maşında ala bilərəm. Evi sat da düzəldə bilərəm.
evi məsəl üçün bax belə bir də eləyə bilərəm 2000 dollarına. Maşınımı da düzəldə bilərəm. Bu maşın da var idi. Bu polundur, fulldur. Bunu 600 dollara düzəldirəm. Qoy biraz daha bəh keçsin. Həm də daha güclü olsun. Əla. Bu maşın olsun hazırdır. Bu xiyarlığa da şey deyirəm. Bunların rasxodu çox deyil. Bunlar da lap da ağın çıxardırdılar. Buna qoy bir dənə şey deyim. Yazıqdır paltarsa da çördə üşüyü. Bu da mənə getdi keçən dəfələm. Satdı 100% bu idi. Mən bundan şübhələndim. 06'ın axıra kimi şey eləmişəm. 170'əm. Gözəl. Hər şey hələ. Ventilyatı da yandırın da. Hava içisi də yandıra qalsın. Bruce Lee sağ ol qaqaş ediyəcək. Az polis sağ ol qaqaş yanı sağ olsun. Heç nə, büyümlükdə geyiriq, yatırıq, eləyiriq, tumağımız abda. Keçən dəfə tumağı 600 dollar aldıq, qəşən tumağın. Burada da işlər, güclər. Geyim yuxumu yuxlayayım, səhər duracağım. Təbriz sağ ol, qaqaş. Nəsə, geyim yuxlayayım, səhər görək başımıza nə işə. Gül kimi tumağımız var. Tumağın satan addim ki, üstündə qəşən bir də. Əvvəl tumağın... Ərə, bu nə idi? Yenə hücumun idi, bunlar nə qədər kəhərlərə. İmkan verin, yuxumuzu yuxlayaq da. Vay, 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 yaxşı işlər, düzəltmişəm. O gözlü-gözlü hapda keyif çizdirəcəm. Gecə gündüz dayanmırlar. Vay, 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 vay. Ha, cambal yedimişəm ki, orada. Tumağı düzəldəndə üstünə vur ki, I love, I ürək, yəni I love, I ürək. Acaristan. Yəni, ay, ürək nə bilim, gömrük. Olarsa da yazışı, cambala. Bir gəlif görən olsun. Bəşə, görəcəklər ki, bunun tumağında da gömrük şəkli var. Üstümə bomba attılar. Qaş, qaş, qaş. Qaş, qaş. Bən görüm. Habda, habda bir dənə abda ürək olsa da, ay, ürək bir də gömrük yazılsa, qəşən olardı. Bilərdilər ki, biz gömrük... İşlərin xoşlayırıq. Bara bara dağlardan gəlirik. Atışma ortasında elədiyim söhbətə fikir versin. Olur bara tuvaletin dalında cizlənətdir. Qaş ki tuvaletdən qıraq dur. Cambala. Tuvaletsiz nağa yox biz. Tumağı vurmayın hələ. Bara bara bomba bomba atırlar. Tumağın dalında cizlənirəm ki. Şim... Vuranmaz. Ağıllı ol hə. Bara bara əlləndə bomba partdı. Abi soha soha dəqiq tuman bax, danlıra qalsın. Cəmaat bir-birini qırıq. Əqrağa dur tuvalettən. Bir ara tuvaletini də üstünə vurdurmaq istədim ki, aylar gömrük. Deyən görüm. Orada dost dedilər ki, daha yaxşıdır, öyle qaqaş daha indi. Bunu da. Bu həddə həşri var da bu. Şeyləm anda. Deyən görüm, əhəni əlimdə lapaqqa mapaqqa qaldı. O bir silaha nə? Hə, haptadır. Ədəb bunda gülləsi yox. Ədəb bunda yoxdur. Qaçdım mən içəriyə. İmkan verin, getdim mən. Geyim oradan güllə götürüm depodan. Aş görüm, vur sən ola vur. Ola depoda. Tüfü. Hani silahım? Ay, bir nəfər vurdular. Ora bara bax, bir nəfər öldürdülər. Allah qırağa durun. Ay, kimi vurdular yaraq? Kiş olun balaca. Qaş, qaş, doldur, doldur, doldur. Qaş, qaş, qaş. Qırağa dur, çağırın. Ay, küllə ver, daha küllə. Aha. Qoymayın içəri girsinlər. Qaş, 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 qaş. Ay, daha gəlirlər, ə? Vur, nəsli olacaq, vur. Az silah seçdim. Tuman, nərə qalsın. Tuman söhbətindən xeyir gələn. Şey də öyle. Bura, bura, bura. Allah! Nə qədər soğuzə?
Alasa. Maşını sadə partlatdılar. Ala. Çırıq çırıq elədik. İşin çeynə. $1,700 cibimizə pul gəldi. İşin də. Çeynə $100 xərcim çıxdı. Hası canba sən idi nə vurulan? Xiyar. $100 az rasxodum çıxdı. Rasxodu kimdən götürəcəm bə pulu? Canbala. Hasozi idi oz vurulan. Kim idi o? Yəqin çabı oldu. Yoxa çıxdı bu kişi. Bilmədim, qaçdı ağardı. $100 kimdən götürəcəm bu günkündə canbala? Çörəyə 60 qəpikdir. $100 tapın bə. Arvad uşağa baxıram, mənə də vəziyyətim kritikdir. Əslə ozuca $100 qaytan, kredit də götürəmmirəm. Deyəsən Poladı vurdular, ay Polad. Ay Polad, Allah fəryadımıza çatsın. Bu nəzib ilə idi biz düşdük gecə ayarsa, yuxlayan yerdə. Abına bax, dur əslə ozuca, dur toplayın hərəyə bir nə olar, geç oğlansa oza, adama bir. 3 manatdan satdan toplayın, mənə ola $100 verin ha. Rəis də olsa çasıb adam oxuydansan. Eş nəyə pulumuz çatmır? Geyim özümə güllə sadalım ha, mənə güllə lazımdır. Qardaş, bütün maşın şeylərin gülləsi qutaldı, silahların. Geyim güllə alın bir dənə. Şeydən. Buradakını da vurdular deysən. Bu hani, yoxsa bu buradadır, bu hələ də sigaret çəkir. Cəmaat orada atışır, ilə bir-birini vurdu, qırdı ilədi. Sən hələ sigaret çəkirsən. Geyim bir dənə. Mən maşına minim. Vladın yerinə geyim, silah alım, gəlim. Vladın yerdədir, qavaqdan sağa. Yoxsa? Vladın yeri qavaqdan. Abdan sağa dönsək, yarı iyi. Depoğun da başa, depoya sadəli ehtiyac yoxdur. Aslında kəsədən girə bilərdi o, amma nəsə daha. Ceyax çorax nə olur? Orada da, oy da, iki təkər öldü oz. İstəmədən olan iki təkər. Bu yol düppədüz Vladın yanına çıxır. Vladın yanına geyir, sonra geyir, tez yuxlayacağım. Çünkü cüllem ha, çok lazım değil. Vlad, Polat, Canbala. Geldim, gəcə Rahman bir dənə cüllələ sıra geçsin. Baha qiymətdən. Depoda çatışmayam nəyim var idi. Bir dənə bundan alım. Bir dənə bundan alım. Bir dənə bundan alım. Bir dənə lazım olar. Baltam var poldan. Lapaqqam var. Bundan da bir dənə yav alım. Qoy bomba sat. Polunu alım. Yə, mənə lazımdır. Kalaşnikov cübləsi alım. Məsəl üçün. Aldım. Qəşəngdir. Satanmıram ha buna. Məsəl, getdik. Ay Polat. Getdim mən. Həla. Bomba da aldın. Abi da aradan ceyağ ilə düppədüz gedib qardaş. Keyif çıxacaq. AKM-in gülləsini aldım, AKM-in özünü almışdım, gülləsini də aldım. Bir dənə yoldan keçən adamları görüm, tapancanı sata bilirəm, bir dənə əlavə tapanca almışdım keçən dəfə çəkif səhvən. Dənə, əlavə, yox bu da kəstirmə yox. Həs sənin əb. Baltamanı ha. Ceyax tez yuxlamaq lazımdır. Keçən dəfə çarşı tapancam var. Tapanca güllə atası. Vurdular, dağıtdılar maşını. Qapı mapı uçdu, getdi, andıra qalsın. Hər yerdən ziyan deyəməyim mən, bir onu bilirəm. Oradan şey eləyirəm, buradan... Deyir. Deyin görək. Kimsə keçən dəfə dedi ki, demə tapancam var, güllə alas yəni. Kimsə dedi, tapanca al. Mən də tutub tapanca aldım.
İndi tabancağı da işledə bilmirəm. Elə müftəyirə pulum cəhd deyilə durur şeydə depoda. Ətəyən yola səhv girmişəmmiş. Dol daldadır deyə. Qapım mapım düşdü. Vay saat neçədir? Nə qədər yayın elədi oğa? 6-dır. Çeyir oğa isə şəkiliyəm qaqaş. Vassalam ey çatmışam. Yani da bu cambalan yanında tez hatta kapım da yoktu. Deyən kapım yoktu. Maşını tez orada ver. Kardeş maşını ver yerine. Təmir edersen təcili. Təcili təmir lazımdır. Atma duro. Ala. Heç ne çetdox yuxlamağa. Yuxlayırıq səhər üçünə duraq çöraq. Nə şeylər olur, qayda qanunlar. Qaqa öz səsindir. Bəli. Ən qorxduğumuz şeydi, başımıza gəldi deyik. Müharibə düşdü. Vay bay. Bu durumdan dolayı Albaraqla başqa ölkə müharibə ilə itdi deyə. Ucu Albaraqdan bizə şeylərcə, qaşqınlar. Məsələ ki, bugünkü bəstəşir, bugünkülük bölüm. YouTube-dakılar videonu bəyənmək adozdan çıxmasın. Sağ olun, hədiyə atanlar, like eləyənlər, can olsa olsun. Polat neçə? Polat 10 dollara elə bir şey verir. Tabanca cülləsi deyinəm, o birisi 15 dollara.